Azərbaycan Xarici İşlər Nazirliyi Azərbaycan və Rusiya Xarici Siyasət İdarələrinin rəhbərlərinin telefon danışığı barədə məlumat yayıb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Ceyhun Bayramov və Sergey Lavrov bölgədə mövcud olan cari vəziyyət, üç ölkənin liderləri tərəfindən imzalanan birgə bəyanatların icrası ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Telefon danışığı zamanı həmçinin bölgənin münaqişədən sonraki mərhələdə inkişafı məsələləri müzakirə edilib və bu xüsusda üç ölkənin baş nazirlərinin müavinlərinin rəhbərliyi altında fəaliyyət göstərən üç tərəfli işçi qrupunun fəaliyyəti vurğulanıb. Eyni zamanda tərəflər qarşılıqlı maraq doğuran digər məsələləri də müzakirə ediblər.